Azərbaycan cəmiyyətində hansı bu Rusiya sülməramlarına mən təkrar-təkrar sizdə də burada studiyada birincisi xatırlatmışam. 1% Azərbaycan cəmiyyətinin rəsmi dövlətin keçirdiyi rəsmi hakimiyyətin orqan keçirdiyi soruyu cəmi 1% ilə o da texniki xəta ola bilər. Yəni heç kəs inanmır Rusiya sülməramlarına burada. Və Rusiya sülməramlarına belə bir inamsızlığın və etimadsızlığın olduğu bir Azərbaycan cəmiyyətində bu haqqında danışdığımız parat və sair ki, addımlar bir təkcə bundan ibarət deyil ki, onlar orada elə işlərlə məşğuldurlar ki, bilmənalı şəkildə məsələn, ermənilərin tərəfində iştirak edirlər. Yeri gəlmişkən, çox belə açıq bir şəkildə ifadə olunur ki, artıq Ermənistan Müdafiə Nazirliyinin qüvvələri yox, Rusiya sülməramlarının qüvvələri qarantiya verir. Oradakı erməni terrorist rejimində söhbət mükayədən getmir. Onların təhlükəsini təmin olsun deyə. Kərsən ki, onların təhlükəsini Azərbaycan dövləti və onun silahlı qüvvələri de tam təminat verə bilərlər. Amma hesab eləyək ki, yaranmış situasiya, vəziyyət elədir ki, burada deyə Rusiya sülməramları söhbət mükayədən getmir ki, faktik olaraq açıq şəkildə demək bu qondarma terror rejiminin dırnaq arasında xarici işlər naziri ya dırnaq arasında parlament sədri elan edir ki, açıq respublikasının təhlükəsizliyinin qarantı diqqət edin ha, əhalinin yox. Bəs Rusiya sülməramlarıdır. Artıq orada Ermənistan Respublikası və onun müdafiə nazirinin adı çəkilmir. Bu hansı mandatda yazılıb? Hansı statusda yazılıb ki, indi Ermənistan müdafiə nazirliyi silahlı qüvvələrinin orada oynadığı rolu bu sülməramları oynamaqda davam edirlər. Necə ona etimad ola bilər? Necə olur ki, onlar çox böyük fəxarətlə deyirlər ki, 53 min qaçqın qaytarmışıq. Bura əsən bilirsiniz də, onlar da o saxta bir rəqəmdir. Fatih olaraq özlərinə orada qalmasına haqq qazandırmaq üçün olan bir məsələdir. Cəmi 20-25 min, hətta bu Aray Qartunyan 45 min dedi. Cəmisi orada erməni var. Belə deyirdi. Söhbət 20-25 min cəmisi olsa-olsa erməni əhalisindən gedir. Onu belə böyük bildirirlər, amma bizimkilərin boş 4 dənə Şuşanın hal-hazırda bizimkilərin tərəfindən azad olunmuş 4 kəndi var. Və üstü bir 70-ə yaxın bizim Azərbaycan kəndi yeri gəlmişəm, bu Mardakiyyətin özü bu hadisələr başlayana qədər onun 33,7% rəsmən, hələ orada başqa qeyd alınmamışlar, rəsmən Azərbaycanlılar yaşayır. Niyə onların demək ora qaytarılması demək təmin olunmur. Hələ həyatsız-səyasız bəzən bu Hadrutun hətta Şuşanın güya Rusiya sülməramlarının məsləhət zonasına aid olunması haqqında məsələlər qaldırılır. Doğrudur, hələ yönə ermənilər səsləndirir. Amma mən heç belə son dövrdəki hadisələri izləyirəm. Bir də gördüm Rusiya tərəfindən də başladılar ki, deyir bəzi o şərtçilər və s. tərəfindən ki, bu Hadrutdur, Şuşadır və s. bunlar da demək Rusiya sülməramlarının məsləhət zonası elə olunsun. Bu cür faktlar və tərəflər səsləndirilir. İndi hələ ki bizimkilər o məsələdə bu parad məsələsi kimi dişsiz münasibət göstərmirlər. Amma demək ki, bunları biz hamısını nəzərə almalıyıq. O baxımdan da o sizin suala bir daha mən demək qayıtmaq istəyirəm ki, ermənilər bəli orada Xarici İşlər Naziri öz fikirlərini bildirdilər. Bu əzilmiş, bu məhv olmuş Ermənistan da hətta belə çıxır ki, o məsələləri ifadə eləmək imkanları Azərbaycandan da. Biz bilirsiniz, bəzən mən şəxsən bilmirəm, buna bir siyasi bir tapışlıq verilirmi? Bəlkə də heç bunun onunla bağladığımı, yoxsa bizim bu hüquq-mühafizə orqanları o qədər demək təşəbbüskar olmayan və o qədər əvvəlki şəkildə öyrənmiş bir şəkildir ki, bizə xəta gəlməsin, bəla gəlməsin deyə özlərinin hətta qanunla müəyyən olunmuş haqlarından kənara çıxmağı öyrənib. Bir də zopiya öyrəniblər, bunlar zorakı, ızlığa və qüvvə işlətməyə öyrəniblər öz xalqına qarşı da daha çox bu məsələlər olurdu. Mən təəssüf edirəm, çünki biz bu yaxınlarda müşahidə eləmişdik, bu səfirliyin qabağında bir neçə aksiya olmuşdu. İndi nə oldu? Nə vəziyyət dəyişdi? Suallar ki, siz partiya olaraq nə qorursunuz ortalığa? Niyə çıxıb Rusiya səfirliyi qarşısında fikrinizi bildirmirsiniz? Sizin partiya və digər partiyalar niyə çıxmırsınız? Yəni həbsdən qorxursunuz, o polisin zorakılığından qorxursunuz, zopadan qorxursunuz, DNA-dən nədən qorxursunuz? Yox, yox, indi bu qorxaqlıqda ittiham eləmək demagogiyadır. Bəziləri ola bilsin ki, çünki bunu mən qəbul eləmirəm, yəni şübhəsiz ki, kimlərin qorxub-qorxmadığı məlum dəfələrlə sübut olunmuş bir məsələdir. Söhbət burasındadır ki, demək, bu müxtəlif formalarda ifadə olunur şübhəsiz. Mən məsələn deyək ki, Xalq Partiyasının mövqeyini bu barədə dəfələrlə bildirmişəm, o cümlədən konkret olaraq bu demək parad məsələsi ilə əlaqədar və Rusiyanın biz tələb eləmişik ki, Xalq Partiyasının xüsusi siyasi şurasının xüsusi qərarı elan olundu ki, ümumiyyətlə bu bəyanat məsələsinə Milli Məclisin müzakirəsinə çıxarılmalıdır. Çünki bizim haqqında danışdığımız bir sıra məsələlər ki var, o bizim ərazimizin müəyyən hissəsində bizim dövlətin suverenliyinin bu və digər səviyyədə, dərəcədə məhdudlaşdırılmasıdır faktiki olaraq. Və bu etiraf olunur artıq. Çünki Rusiya sülməramları orada demək məsuliyyət daşıyırlar da bizimkilər də bunu həmin o bəyanata istinad eləyərək, hərçənd ki onun yanlış təsvibidir, demək belədir. Və bizim qanunlarımız 3200 kvadrat kilometr ərazimizdə işləmir, elədir mi?
Ve Azerbaycan'ın beynəlxalq müqavilələr haqqındakı qanunu da Azerbaycan Konstitusiyasının 4 bəndində de bu cür müqavilələrin, yəni 9-10 noyabr tarixli o bəyanatın mənzərəsində tutan mütləq Milli Məclisin müzakirəsindən çıxarılmasını tələb edir. Və bu çıxarılsın və bizim Xalq Partiyası olaraq tövsiyə eləmişdik həmin qərarımızda ki, bu təsdiqlənməsin. Konkret olaraq aksiyaların keçirilməsi necə? Dünən Qarabağ Komitəsində biz bir neçə siyasi partiyanın nümayəndəsi, bizim ictimai təşkilatların nümayəndəsi, ziyalılarımız iştirak edir, bilirsiniz ki, orada. Biz dünən sözün açığı iclasdan sonra belə bir qərar vardı ki, Rusiya səfərliyinin qarşısına gidə, bizim yeri gəlmişkən Rusiya səfərliyinə təqdim olunmaq üçün hazırlanmış yazılı demək, sənədimiz də göndərildi dünən Rusiya səfirliyinə. Məncə bu gündə, mən gələndə gözümə dəymədi, amma bu gündə açıqlanıbdır rəsmi olaraq. Orada o cümlədən Rusiya bu cür fəaliyyət davam edici Rusiya sülməramlarının bizim ərazimizdən çıxarılması tələbi də var. Qarabağ Komitəsi bunu çoxdan rəsmən qoyubdur. Gedəcidir. Lakin iki məsələni, xüsusən bu, bilirsiniz, bir çox mani olur və bu həm də istifadə olunur bu demək, sönü surətdə bir qədər təəssürat yaranır ki, qəsdən istifadə olunur. Bu pandemi ilə bağlı olan bir vəziyyətdən istifadə edirlər. İkincisi, şəhərdə dünən başqa bir aksiya keçirilməsi haqqında da məlumatlar yayılmışdı. O baxımdan dünən bu demək keçirilmədi. Mən güman edirəm ki, bugünkü bu Müdafiə Nazirliyinin adından ki, açıqlama oldu ki, Xankəndi şəhərində keçid, əlavə bir məlumatlar olmayacaqsa və sabahları orada demək, hansısa o bizim hələ də inanmaq istəmədiyimiz hadisələr baş verəcəksə, yəni terroristlər orada iştirak edəcəksə və başqa biz o məsələləri müşahidə edəcəksə, həqiqətən bu kitab aksiyaların keçirilməsi məsələsinə qayıtmaq lazımdır. Yeri gəlmişkən, Fənat bəy, burada da soruşurlar və hər zaman soruşurlar ki, bizim yeganə çıxış yolumuz nədir? Turandan keçir mi yeganə çıxış yolumuz, Türkiyənin rəsmi dəvətdən mi keçir? Bu Rusiya bir dur deyilsin, hansısa bir formada Rusiya qarşısında Türkiyəni görsün. Yox, məsələnin o şəkildə qoyulması bir qədər sadə löf görünür sözün doğrusu. Əvvəla bizim Rusiya həmişə öz qarşımızda Azərbaycan xalqını, Azərbaycan xalqının iradəsini və demək onun bütün o imkanlardan və vasitələrdən istifadə edərək öz torpaqlarındakı o bu vəziyyətin uzun müddət müvəqqəti olduğuna dözdüyünü davam eləməyəcəyik iradəsini görməlidir. Bu bir, yəni bizi görməsə öz qarşısında, təkcə hansısa bir, hətta qardaş Türkiyənin də nə qədər burada təsir imkanları olur olsun, bizim öz iradəmiz ortalıqda olmasa, bu elə bir effekt olmayacaq. Birinci, bizim dövlətin və xalqın iradəsi görünməlidir. Biz bayaqdan danışdığımız məsələlər də buna demək həssas olunubdur. Mən həmişə bilirsiniz ki, 2011-ci ildən başlayaraq bir millət, iki dövlət formulu, bir millət, bir dövlət formulu ilə, əvəz olunsun şüarı ilə demək, çıxış edirəm zaman-zaman, yəni Türkiyə ilə bizim bu məsələlər barədə, bu istiqamət, bu tipli məsələlərdə demək, bir dövlət kimi hərəkət eləməyimizin ideologiyalaşdıran şəxslərdən biriyəm. Və şübhəsiz ki, burada demək, lakin birincisi, bizim əsas tələblərimiz, bir daha təkrar edirəm, öz dövlətimizə qarşı yönəlməlidir və bu dövlətin hakimiyyətinə qarşı, iqtidarına qarşı, vəzifəli şəxslərinə qarşı yönəlməlidir. Və dövlət də, iqtidar da bu məsələdə necə ki, vətən müharibəsində bu göründü, bu belə bir milli konsensusa istinad eləyib, dövlətin maraq və mənafələrinə uyğun xətti ortalığa qoymalıdır. Hətta müəyyən konjunktur səbəblərdən güman olunursa ki, məsələn, bu və digər şəkildə dövlət və hakimiyyət orqanları bu məsələdə bəlkə də bu cür hərəkət eləməlidir, maaş etdirməli deyil, o halda cəmiyyətin bunu ifadə eləməsinin qarşısını almalı deyirlər ki, biz bunu müşahidə edirik. Mən bilirsiniz, bir panikə düşməyin tərəfdarı da deyiləm. Mən açığı bu, bizim bu insanların da həyəcanı kifayət qədər başa düşüləndir. Biz özümüz də həyəcanlanırıq və bu məsələyə həyəcanlanmamaq da mümkün deyil bu cür proseslərin belə getməsinə. Narahatlıq var, narazılıq var, etiraz var. Yəni, bunların hamısını demək lazım. Təkcə narahatlıqla bəlkə də bunu ifadə eləmək doğru olmaz. Amma mən belə də görünməsin ki, biz çıxılmaz bir vəziyyətdir. Biz niyə görə öz bu şəkildə o dilsin deyirik? İnanırıq ki, vəziyyətdən çıxmaq üçün, bax o yazan bizim hörmətli dinləyicilərimiz ki, istər Türkiyə amili, istər beynəlxalq geosiyasi indiki hal-hazırdakı konjunktur və Azərbaycanın hal-hazırdakı təsir imkanları əvvəlkindən xeyli fərqlidir. Və bunlardan biz istifadə eləməliyik. Biz bunu deyirik, istifadə eləyək. İndi dövlətin yetkili şəxsləri də, dövlət vəzifəli orqanlarda onlardan informasiya daha çoxdur. Onlarda bizdən fərqli, daha müəyyən demək, məlumatlar vardır. Mən həmişə bu tipli məsələlərdə dövlətin
demek legal hakimiyet organlarına müəyyən qədər etimat göstərilməsinin tərəfdarı kimi çıxarmışam. Elə o mənada ki, amma bunlar görəndə ki, heç nə edilmir, ləngiyir bu məsələlər. Açıq aydın, məsələn, bu hal-hazırda ki, bu situasiyada biz Azərbaycan dövlətinin çox təəssüf ki, demək, iradəsini müşahidə eləmirik. Bu parad məsələsidir, bu Nijdənin heykəli məsələsidir, bu müxtəlif Rusiya sülhməramlarının öz statusundan, mən mandat sözünü, yalnız mandat bu bəyanatda olan bir ifadədir. Onların bilirsiniz, status haqqında bir, hansısa bir, nə beynəlxalq mandat var, nə də razılaşdırılmış hansısa bir statusunu tənzimləyən bir qanun və sənət də yoxdur. Bu məsələlərdədir, bu bəyanatın bizim, indi pis yaxşı bizim münasibətimizin nə olur olsun, bir parlament var ortada. Oradakı müzakirəsi məsələsidir, biz bu məsələlərdə demək ki, ehtiyatlılıq həddindən artıq müşahidə edilir. Bir qədər də sözün doğrusu çəkincənlik bəzən hiss olunur.